51 nömrəli test tapşırığının izahına baxaq. 51 nömrəli test tapşırığında bizə deyir ki, Unicode kodlaşdırma sistemində verilmiş bir simvol ifadəsinin informasiya miqdarı nə qədərdir? Bu test tapşırığını etmək üçün biz nəyi bilməliyik? Bilməliyik ki, Unicode kodlaşdırma sistemində bir simvol 2 bayt yer tutur. Baxırıq bizim ifadəmizə. Təbii ki, dırnaq işarələri nəzərə alınmır, o ifadəni bildirmək üçün istifadə olunur. Burada dırnaq işarələrinin içində neçə simvol var, onu saymamız lazımdır. 1, boşluğu da sayırıq. 2, 3, 4, 5, 6, 7 və 8. Bizim ifadəmiz 8 simvoldan ibarətdir. Bir simvolumuz 2 bayt olduğuna görə 8 simvolumuz 16 bayt edər. Cavablarda 16 bayt olmadığına görə düşünürük ki, bunu bit formasında göstəriblər. O zaman 16-nı 8-ə vurarıq. Cavab 128 bit edər. Niyə 8-ə vurduq? Çünki 1 bayt 8 bit təşkil edir. Doğru cavab C.